gözləyirsiniz? Ukrayna irəliləyişə keçdimi sizcə? Müharibənin taleyi dəyişirmi? Təşəkkür edirəm. Gələn informasiyalar onu deməyə əsas verir ki, Ukrayna irəliləyiş demək olar. Nəyə irəliləyiş deyirik biz? Məsələn, mənə deyirdilər ki, dünənə qədər biz müzakirə aparanda nə deyirdik? Deyirdik ki, məsələn, böyük əksəriyyət deyirdi ki, Rusiya uduzur, filan eləyir. Biz də deyirdik, Rusiya torpaq işğal edirsə uduzmur. Bugün əgər Ukrayna torpaq alırsa, demək ki, Ukraynada da irəliləyiş var. İrəliləyiş budur əslində. Amma bu irəliləyişin məqsədi nədir? İndi məsələn, Ukrayna, sual belə qoyulmalıdır. Ukrayna Kurska niyə girib? Məqsəd nədir? Yəni, Ukraynada Rusiya kimi Kursku öz ərazisini elan eləyəcək, orada referendumu keçirəcək, oranı ilhaq mı eləyəcək, yoxsa daha çox, yəni belə deyək, bu il gözlənilən, yəni ilin sonuna qədər gözlənilən Rusiya-Ukrayna danışıqlarında alver predmeti kimi istifadə eləmək üçün əlini gücləndirir. Bu məsələ var. Biz ilin əvvəlində xatırlayırsa, hamımız qeyd elədik ki, bu il çox böyük güman ki, Rusiya və Ukrayna müharibəsi arasında müharibəsində bir sınma nöqtəsi olacaq. Yəni, sülh dedikdə atəşkəs olacaq. Yəni, hər qoşun olduğu yerdə qalacaq filan kimi belə razılıq olacaq və bununla bağlı qərb dövlətlərinin də, elə Amerikanın da kifayət qədər bəyanatları olmuşdur. Hətta NATO-nun bəyanatları da var idi ki, biz 10 ilə Ukraynanı qəbul eləməyəcəyik, Avropa Birliyi də eyni. Yəni, dolayısıyla görsənin odur ki, artıq Rusiya-Ukrayna müharibəsinin sponsorları da bu müharibənin artıq, belə deyək, daha sakit fazasına keçməyin tərəfdarıdırlar yavaş-yavaş. Yəni, istədiklərini dolayısıyla əldə eləmiş elədilər. Necə? Rusiya ordusuna zərbə vurdular. Rusiyanın iqtisadiyyatını zəiflətdilər, Rusiyanı embargo siyasətindən sıxışdırdılar, Rusiyanın hərbi sahədə inkişafını xeyli dayandırdılar dolayısıyla. Yəni, Rusiyanın imicində bir işğalçı, bir agresiv, bir vəhşi obrazında onsuz da elə idi zaten, amma daha belə bariz göstərdi. Bütün dünyaya belə getirdi, ümumi anlamda belə böyük hesabla götürəndə Rusiyanı 10 il, 20 il, 15-20 il geriyə saldılar. Yəni, vaxt qazandılar Rusiya ilə öz aralarındakı məsafəni daha da uzatdılar. Çünki sülh mümkün deyil. Sülh o deməkdir ki, Rusiya Ukraynadan təmiz çıxır. Hə? İndiyə qədər verdikləri o qurbanları, o ziyanları heçə sayır və çıxır Ukraynada. Bu da Rusiyanın məğlubiyyətidir. Bunun başqa adı yoxdur. Atəşkəsinə, məhrif sərhədinə qayıtsın filan. Belə bir şey Rusiyanın məğlubiyyətidir. Donmuş sülh də deyirlər buna bəlkə. Biz donmuş sülh oluna bilər. Necə ki, Azərbaycan 95-ci ildən 2020-ci ilə qədər, məsəl üçün, nə müharibə idi, nə sülh idi. Amma biz də öz torpaqlarımıza iddiamızı saxlayırdıq, amma faktiki ermənilər nəzarət edirdi. Aşağı yuxarı elə ola bilər. Ukrayna öz torpaqlarına, Donbasa öz iddialarını saxlayacaq, amma faktiki olaraq Rusiyanın nəzarətində olacaq.